Avqustun 18-də Dövlət Sərhəd Xidmətinin rəhbərliyi və şəxsi heyəti Azərbaycanın sərhəd mühafizəsinin 104-cü il dönümü münasibətilə Fəxri Xiyabanda Ulu Öndər Heydər Əliyevin əziz xatirəsini ehtiramla anıb, məzarı önünə əkilil və gül dəstələri qoyublar. Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən verilən xəbərə görə, görkəmli oftalmoloq alim akademik Zərifə xanım Əliyevanın xatirəsi hörmətlə yad edilib. İkinci Fəxri Xiyabanda və Şəhidlər Xiyabanında Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda mübarizədə həlak olmuş igid oğulların xatirəsi anılaraq əbədi məşəl abidəsinin önünə əkilil qoyulub. Sonra Dövlət Sərhəd Xidmətinin Sərhədçi Mədəniyyət Mərkəzində təntənəli mərasim keçirilib. Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başlayan tədbirdə Dövlət Sərhəd Xidmətinin rəisi general polkovnik Elçin Quliyev çıxış edərək Azərbaycanın sərhəd mühafizəsinin 104-cü il dönümü münasibətilə şəxsi heyəti təbrik edib. Tədbir zamanı Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin 17 avqust 2023-cü il tarixli sərəncamları şəxsi heyətə elan edilib. Zabitlərə ali hərbi rütbələr təqdim olunub. Xidməti döyüş fəaliyyətində fərqlənən hərbi qulluqçular orden və medallarla təltifləndirilib.